Ölkəmizdə qadınlarla bərabər arıqlamaq üçün əməliyyat etdirən kişilərin də sayı kifayət qədərdir. Köklük dünyada qlobal problemə çevrilib, çünki artıq çəki nəticəsində bir çox ağır xəstəliklər yaranır. Bu sözləri STV xüsusi buraxılışın qonağı, Tibb Universitetinin 1-ci Cərrahi Xəstəliklər Kafedrasının əməkdaşı, Bariatrik Metabolik Cərrahlar Assosiasiyasının sədri, Tibb üzrə fəlsəfə doktoru Tariyel Ömərov danışıb. Çox təəssüf hissindən qeyd edirəm ki, bugün bizə müraciət edən, arıqlamaq üçün müraciət edən 10 pasiyentdən yalnız biri, ikisi bu əməliyyatın və arıqlamağın necə effektiv bir sağlamlıq daşıyıcı bir moment olduğunu bilərək gəlir. Müəyyən qrup pasiyentlər, xüsusən gənc xanımlarımız, ailə münasibətlərində daha effektiv nəticə almaqdan ötürü, birdən yoldaşım məni bəyənməz, kənarda başqa birilər ola bilər, bu hissdən gəlirlər. Bariatrik metabolik cərrahi əməliyyatlardan sonraki dövrdə İki faktorla həyat keyfiyyət indeksini ölçürük. Yəni, biz pasiyenti arıqlatdıq, həyatında nələr dəyişdi? Bu, dünyanın verdiyi bir çıqlı dediyimiz gastrointestinal quality life indeksdir. İki, Hamilton kriteriyalarına əsasən pasiyentin psixoemosional vəziyyətini dəyərləndiririk və bunda məqalələrimizi yazırıq, beynəlxalq arenalarda, konferanslarda çıxış edirik o istiqamətdə. Çox təəssüf ki, bu statistik cədvəlləri topladığımız zaman çox önəmli bir faktla rastlaşırıq ki, əməliyyat olunub sırf həyat yoldaşına görə və yaxud da kiməsə görə sadəcə buna görə arıqlamaq istəyən gənc xanımlarımız arıqlayıb öz güvənlərin qazandıqdan sonra, ideal bədən quruluşuna sahib olduqdan sonra öz həyat yoldaşlarından ayrılırlar ki, və bu artıq 600-ün üzərində statistik göstərici əsasının 11 il ərzində belə pasiyentimiz olubdur. Məndə kiçiltmə əməliyyatından əvvəl pasiyentlərin kompleks psixoloji müayinələrdən keçməsi mütləqdir. Çünki bir çox xanımlar sağlamlıq üçün deyil, keçirdikləri psixoloji sarsıntılara görə arıqlamaq istəyir, deyə Tariyel Ömərov bildirib. Bariatrik cərrah burada daha böyük bilik və bacarıqlara sahib olmalıdır ki, o pasiyenti endokrinoloqa, dietoloqa, psixoloqa yönləndirsin. İlk baxışda budur və mütləq bariatrik cərrah komandada bu üç həkim ilkin poliklinik yaxınlaşmada olmalıdır. Əlbəttə ki, o pasiyentlərdə, misal üçün, ilk müraciətlərində kövrəlmə, mən ailəmdə bu problemlər var, ona görə arıqlamaq istəyirəm düşüncələri olduğu zaman mütləq şəkildə psixologa müraciət edirik. Psixiatriya yox, psixologa müraciət edirik. Bu önəmli məsələlərdən biridir. Çünki biz çalışırıq izah eləməyə ki, yəni mən hər zaman söyləmişəm ki, ruhunu sevə bilməyən bir insan sizin bədəninizi heç vaxt daimi sevə bilməz. Tariyel Ömərov qeyd edib ki, həm beynəlxalq, həm də lokal bariatrik metabolik cərrahlar assosiasiyalarının əsas məqsədlərindən biri də dünyavi problemə çevrilən piyilənmə ilə mübarizə aparmaqdır. Tibb üzrə fəlsəfə doktoru həmçinin bildirib ki, Azərbaycanda bununla bağlı hər il tədbirlər keçirilir, beynəlxalq mütəxəssislər ölkəmizə dəvət olunur və əhalini maarifləndirməsi ilə həyata keçirilir.